baxıram payız kimi. Artık xəzan gül çiçəklər, gəlim sən tut əllərimi, həsrətinlə əsəcəklər. Darıxıram dağlar kimi, düşüb günəşdən aralı, kəsilibdir sazak kimi, qəlbim olubdur yaralı. Darıxıram gündüz, gecə, könlüm sənsiz zülmət olar. Elə dur gəl, sən indicə, bəlkə sonra çox gec olar. Axmaz daha çaylar dərin, mamır basar daşlarını, qalıb yollarda gözlərim, gəl qurutsun yaşlarını. Darıxıram ayım, günüm, sənsizlikdən qurtar məni, daha mənə etmə zülüm, gəl bağrıma basım səni.